Ermenistan Silahlı Qüvvələrinin Bölmeleri cəbhənin müxtəlif istiqamətlərində sniper tüfənglərindən de istifadə etməklə sutka ərzində ateşkes rejimini 62 dəfə pozub. Bu barədə Reporta Müdafiə Nazirliyindən məlumat verilib. Ermənistan Respublikası Çəmbərək rayonunun Çil kəndində və atsız Yüksekliklerde Yerleşen Müvgelerden Gədəbəy rayonunun Göyəli zamanlı kəndində və atsız yüksəkliklərdə yerləşən Azərbaycan ordusunun mövqeləri atəşə tutulub. Tərtər rayonunun işğal altında olan Göyər, Güləburt, Ağdam rayonunun Novruzlu, Yusifcanlı, Mərzli, Xocavənd rayonunun Qropaqdino, Füzuli rayonunun Aşağı Veysəlli, Qərvənd, Qaraxanbəyli, Aşağı Səidəhmədli, Kürdlər, Horadiz, Cəbrayıl rayonunun Mehdili kəndləri yaxınlığında Həmçinin Tərtər, Ağdam, Xocavənd və Füzuli rayonları ərazisindəki atsız yüksəkliklərdə yerləşən mövqelərdən də Azərbaycan ordusunu mövqeləri atəşətdilub